Mən İsmail Uşağımız Səftəroğlu, Zərdəxan rayonunun Albayli kənd sakini. Bu yollarımızın çəkilişi ilə əlaqədar olaraq ölkə prezidentinə, onun xanımına, rayon rəhbərçiliyinə, bu yollarımızın çəkilişində iştirak edən hər bir şəxsə dərin təşəkkürümüzü bildiririk. Onlara uzun ömür, can sağlığı, mehribançılığı arzulayırıq. Dövlətimiz, ölkəmiz sağ olsun ki, bizlərə yolumuzu çəkib, suyumuz var, qazımız var, işığımız var, hər bir şəraitimiz var. Ölkə prezidentinə, onun xanımına, rayon icra hakimiyyətinə, kəndimiz adından, elimiz adından, obamız adından öz dərin təşəkkürümüzü bildiririk. Mehriban olsunlar, can sağlığı, uzun ömür arzulayırıq. Mən Gəlməkənd sakini, Hədiş İralı, bu yolun təşkilatına, buna vəsait ayrıldığına görə ölkəmizin başçısı Cənab İlham Əliyevə, prezidentimizə öz minnətdarlığımı bildirirəm. Kəndimizin, cəmaatımızın adından. Bizim bu kəndin yolu çox pis vəziyyətdir. Uşaqlar məktəbə gedə bilmirdi, özümüz çox əziyyət çəkirdik. Allah razı olsun prezidentimizdən, mehriban xanımdan. Bizim kəndimiz üçün çox böyük bir şərait yarattı. Biz yenə kəndimizin adından uşaqlı, böyülü, ona böyük təşəkkürümüzü bildiririk. Allah razı olsun, çox sağ olsun. Böyük minnətdarlığımızı bildiririk. Mən Zərdab rayon Gəlməkən sakini, birinci qrup Əli Cəbrəlov Aqil Yaqıboğlu. Mən, bizim bu yolumuz çox bərbat vəziyyətli idi. Cənab prezidentimiz, ölkəmizin prezidenti Cənab İlham Əliyev bizə vəsait ayırdı, bizim bu yolumuz çəkilsin. Və bu yolun çəkilməsi ilə bağlı başda ölkə prezidenti Cənab İlham Əliyev olmaqla və rayon rəhbəri Mərdan Camalzadəyə öz dərin təşəkkürümü və minnətdarlığımı bildirirəm. Həqiqətən Cənab prezidentimiz İlham Əliyev Mərdan Camalovu Zərdaf rayonuna başçı seçəndən sonra bizim rayonda çox inkişaflar getdi. Ondan sonra insanların problemləri çox öz həllini tez bir zamanda tapdı. Həqiqətən özüm müraciət elədim, mənim də problemim vardı. Mərdan Camalova öz minnətdarımı bildirirəm. Elə yerindəcə də 28 illik problemi həll elədi, öz həllini tapdı. Mən buna görə başda ölkə prezidenti olmaqla öz dərin minnətdarımızı və təşəkkürümüzü bildiririk. Allah köməkləri olsun.